Əfqanistan cəsarətli Azərbaycan xalqını hər zaman dəstəkləyəcək və azad edilən ərazilərin bərpası prosesində Azərbaycanın yanında olacaq. Bu barədə Əfqanistanın Xarici İşlər Naziri Hanif Atmar Real TV-yə açıqlama verib. Həyatın bütün aspektlərində, siyasət, təhlükəsizlik, iqtisadiyyat, mədəniyyət, eyni zamanda təhsil sahəsində çox yaxşı əlaqələrimiz var. Azərbaycanla bu əlaqələri daha da genişləndirəcəyimizə ümid edirik. İcazə verin sizi ərazi bütövlüyünüzü bərpa etməyiniz münasibətilə təbrik edin. Əfqanistan Azərbaycanı, onu cəsarətli, ləyaqətli xalqını həmişə dəstəkləyəcək. Əfqanistan azad edilən ərazilərin bərpası fəaliyyətində həmişə Azərbaycan xalqına dəstək göstərib. Həmişə Azərbaycan xalqının yanında olmuşuq. İnanırıq ki, indi region ölkələrinin ciddi şəkildə sülh, sabitlik və əməkdaşlıq cəhdlərinə töhfə vermələri üçün vaxt yetişir. Artıq bir-birimizin ərazi bütövlüyünü təhdid etmək vaxtı deyil. Keçmişdə qarşılaşdığımız problemlər sülh danışıqlarda həll olunmalıdır. What we have inherited from the past's problems, they need to be solved through a peaceful means.